Bir dedi. Sosyal şəbəkələrdə yayılıb da insanlar görürlər. Deyil. Sosyal şəbəkələrdə yayılıb, yayılıb. Mən də görmüşəm, düz deyir qardaş. Düz deyir. Qəbirdir, Həci Şahinin qəbiri. Ona namaz qılırlar, görmüsünüz? Görməmisiniz? Namazdır, qəbirə namaz qılır. Qəbir istiqamətinə. Qardaşım. Hə. Şəkilin üzərinə. Subhanallah, insanlar ard-arda gedib, biri gedir, biri gəlir, namaz qılır. Vallahi, əziz qardaşlar, bunu edən insan, o, elə-belə eləmir. Nə mənada? Qəstsiz eləmir. Nə mənada? Qardaş, bunu eləyən insan eytiqat edir ki, qəbirin yanında o övliyadır, salihdir, övliyadır, Allah yanında məqamı var. Onun qəbiri, özü yoxdur axı, onun qəbirinin yanında edilən ibadətlər daha mübarəkdir. Xeyri daha çoxdur. Orada dua eləmək, orada nəzir vermək, nəzir demək, orada qurban kəsmək, orada namaz qılmaq, orada, o nəyə görə bunu eləyir? Evdə eləyə bilməz. Niyə gedib orada namaz qılır? O qəbirin bərəkətini istəyir. Çünki ölən övliyadır, eytiqad edir. Deməli, orada etsən daha xeyri çox olacaq, bol olacaq. Mübarək, təbarruq. Başa düşürsünüz, niyə bunu edirlər? Ona görə gedib orada namaz qılır. Orada namaz daha yaxşıdır, ona görə. Orada qurban kəsmək, qardaş görmüşsünüz, qurbanı götürüb aparır qəbirə. Görməmsiniz? Yox. Vallahi qəbir sandığı aparır. Orada kəsir. Burada sual çıxır, niyə orada kəsir axı? Çünki orada daha yaxşıdır, deyir. Yətdə saxlayın, qardaşım. Peyğəmbər aleyhissalatu vesselam şirkə aparan, yətdə saxlayın bunu, şirkə aparan bütün qapıları bağlamışdı. Bağlayırdı həyatında. Göndərilməsində vəzifə bu idi. Peyğəmbərimizin vəzifəsi nə idi? İnsanları tək Allaha ibadət etməyə çağırıb, Allaha şərik qoşmaqdan uzaq etsin. Və vallahi, yaşadığı müddət bütün şirkə aparan qapıların hamısını bağlamışdı. Bağlayırdı, bunun üzərində məşğul idi bundan. Qoymurdu insanları. Cüzi, Əli, cüzi ehtimal var idisə, şirkə aparır, nə inir dəxi? Deyildi. Biri gəlir, deyir ki, ya Rasulallah, Allah və sən istəsən, Peyğəmbər sallallahu aleyhi və səlləm saxlayır, deyir, nə başa düşür? Məni Allahın yanına qoydun. Allah və sən istəsən dedin. Qoymur qardaşım deməyə bu sözü. Deyir, belə demə. Bağlayır, qapını bağlayır qardaşım. Qapı açılmasın. Göydə Allah yerdəsən. Eşitmişsiniz əxi? Hə, eşitmişsiniz Rüfət? Göydə Allah yerdəsən. Qardaş. Allah sonra sən. Allah istəsə sonra sən istəsən. Düzgündür yoxsa yox? Düzgündür. Peyğəmbər sallallahu aleyhi və səlləm deyir, belə demə deyir. De ki, Allah istəsə sonra sən istəsən. Öyrədir qardaşım. Mücərrəd firuz. Ləfs. Ləfs. Söz. Sözə toxunub, sözü qoymayıb, qardaş. Məlum məsələ idi ki, sahabə, bunu deyən sahabə, Peyğəmbərə Allahı ortaq tutmurdu, əudu billəh. Heç kim bunu zənn eləmir sahabə haqqında, düzdür. Bununla yanaşı, nədi? Hə, qoymadı. Qoymadı belə deməyə. Demək istədim odur ki, Peyğəmbər sallallahu aleyhi və səlləm şirkə aparan bütün qapıları bağlamışdı həyatında, bağlayırdı, qoymurdu.
Bundan əlavə, əziz qardaşım, yadda saxlayın, şəriətimizdə qəbirin üzərində nəsə bina etmək qadağan edilib, qardaş. Qəbir üzərində bina etmək qadağan edilib, Elxan. Nə deməkdir bu? Bunun iki surəti var. Qəbirdir. Məscid dikib üzərində. Qəbir qalıb arda. Məscidin içində. İkinci surəti, qəbirdir yanında qübbə tikib. Qübbə bilirsin nədir? Yaxud ona oxşar şeylər bina edib. Qadağan edib Peyğəmbər sallallahu aleyhi və səlləm. Olmaz, qardaşım. Hətta vallahi şəriətimiz qəbiri qaldırmağa icazə verməyib. Hündür ucaldırlar, İmam Əli, Allah ondan razı olsun, deyir ki, Allahın Rəsulu məni göndərdi ki, gedim, harda hündür qəbir var, hamısını dağıdım, deyir. Düz hala gətirim, subhanallah. Niyə, nədən qorxurdu axı, nə olub qardaşım? Nə olacaqdı ki? Şirkin qarşısını alır yoxsa yox? Şirkin qarşısını alır qardaş. Hamısını düz hala gətirim, dedi. İnsanlar belə şirk edirlər. Bugün qübbədir, bugün filan, bugün məscid. Axırda qəbir sahibinə ibadət eləyəcəklər. Nuh Peyğəmbərin qövmü yeryüzündə ilk şirk necə baş verdi, qardaş? Mən deməyim, siz deyin. Surət, şəkil. Vallahi surət, qardaşım. Şeytan aldatdı, gəldi yavaş-yavaş. Deyir, salih olub. Salih bəndə olub. Övliya, şəkilini evdən az. İbadət? Yox, qardaşım, ibadət yoxdur, qardaş. Arada bir bax. Gözəl şəkildə gümrah, daha aktiv ibadət et. Ona bax, yaxşı ibadət elə. Allahdır, subhanallah. Bu nəsil ölü. Bu nəsil gedir. O, bizi gələn yazıq nəsil. Bilmirək bu nəyə görə asılıb. Düzdür yoxsa yox? O, bizi gələn yazıq nəsil nə inir? Qardaş, yavaş-yavaş buna ibadət eləyirlər. Necə ibadət eləyirlər? Bu, flankəs Allah yanında hörmətlidir, şəni var, məqamı ucadır. Ona ibadət elə, qardaşın, problem yoxdur, o Allah Taalaya çatdıracaq sənin ehtiyaclarını. Şeytan gəlir, tədricən, şəkilə qoymayıb icazə şəriyyətimiz. Qəbirə buna görə qoymayıb, qardaş, buna görə. Bunu deyəndə bəziləri elə bilir ki, nəsə, qardaş, sənə görə deyirik biz. Vallahi, vallahi, bugün budur, bir neçə ildən sonra bilmirsən, şirk eləcəklər orada. Olacaq pir, ocaq. Ona görə qoymayıb şəriyyətimiz. Peyğəmbər sallallahu aleyhi və səlləm nəhy edir, qadağan edir, deyir ki, qəbirlərin üzərində məscid tikməyin, hətta vallahi axır sözlərindən biri can verir, ölür, axır sözüdür, dediyi sözə bax, Allah lənət eləsin yahudilərə və nəsranilərə, peyğəmbərlərinin qəbirlərinin üzərində nə edilər? Məscid tikdilər, subhanallah, narahat olur yoxsa yox, İlxan? Allahın Rəsulu ölənə yaxın narahat olduğu şeyləri dilinə gətirirdi, qardaş. Sizə qadağan edirəm, deyir. Qəbiri ibadətgaha çevirməyə, deyir. Qəbiri ibadətgaha çevirməyə qadağan edirəm sizə, deyir. Biri soruşa bilər ki, Rəşad qardaş, qəbiri necə ibadətgaha çevirirlər ki? Cavab. Qardaşın dedi. İnsan, vallahi, namaz qılır, qibləni qəbir seçib. Surətə fikir verin, namaz qılır, qiblə, qəbiri qiblə seçib. Qiblə istiqaməti qəbir tutub, qəbiri tutub qiblə. Namaz qılır, vallahi qəbiri ibadətgaha çevirməyin surətlərindən biridir. Bir gün Ənəs, radiyallahu anhu, sahabə namaz qılır. Subhanallah, namaz qılır. Ömər radiyallahu anhu görür ki, qəbir istiqamətinə namaz qılır. Ənəs namaz qılanda bilmirdi, xəbərsiz idi ki, orada qəbiri var, qışqırır, deyir ki, Əl-qabru, Əl-qabru, qəbir, qəbir, nə inirsən sən? Deyir ki, Ənəs, elə bildim ki, qamər deyir, başımı qaldırdım, elə bildim ki, ay deyir, başımı
qaldırdım göyə baxdım. Dedi ki: "İnni aqulul qabru la tusalli ileyha." Qəbir var, namaz qılma, nə edirsən? Qorxuya bax, subhanallah. Niyə? Çünki Peyğəmbər sallallahu alayhi və sallam deyir ki: "La teclisu alal qubur." Qəbirlərin üzərində oturmayın. "Və la tusallu ileyha." Ora tərəf namaz da qılmayın, qardaşım. Qadağan edir, qardaş. Qəbirin istiqamətinə namaz qılmaq. Təsəvvür elə, qəbir deyib, biri də ora namaz qılıb. Necə eybəcər surətdir? Nə başa düşülür? Çox qorxulu bir şey başa düşülür, düz dəxi? Ki ona ibadət edir. Qəbir ibadət edir, subhanallah. Olmaz, qardaş. Yaxud qəbiri ibadətgaha çevirmək nə deməkdir? Surətlərindən biri də qəbirdir. Üzərinə məscid tikmisən. Nə olub? Qəbir girib hara? Hə, hara girib? Məscidə, qardaşım. Qəbir girib məscidə. Bu qəbiri ibadətgaha çevirməkdir. Biri soruşa bilər ki: "Rəşad qardaş, qəbir məsciddə qəbir varsa, orada namaz qılmağın hökmü nədir?" Hə, cavab verək buna, yoxsa yox. Bunun iki surəti var, yadda saxlayın. Bir, qəbirdir, məscid bina edilib, qəbir girib məscidin içərisinə. Bu məsciddə namaz qılmaq. İki, məsciddir, filankəs ölüb, övliyə qəbiri gətirib məsciddə salıblar. Fərqlidir yoxsa yox? İki surə fərqlidir. Hansında namaz qılmaq olmaz? Yaxud olar. Birinci də olmaz, ikinci də olar, Elxan. Qardaş, birinci də olar, ikinci də olmaz. Qardaş, mən zənn edirəm ki, hamımız tohid əhlisiz. Bu qədər tohid dərsləri verirlər qardaşlarımız. İkisində də haramdır, qardaşım. Məscidlə qəbir bir araya görə bilmir, axı. Biri gəldisə biri gedməlidir. Əgər qəbirin üzərində məscid tikiblərsə, dağı da o məscidi, qardaş. Dağılmalı da o məscid. İkinci bu gəlib, düzdür? İkinci hansı gəlib, Zöhrab? İkinci sonradan qoyulan məscid gəlib, məscid dağılmalıdır. İkinci hansı gəlib? Əgər məscid varsa birinci, qəbir bura gətirib salıblarsa, məscid dağılmalıdır? Yox, qardaşım, qəbir çıxarılmalıdır, qardaş. Hər bir halda heç birində namaz qılmaq olmaz. Burada biri o miskin rafizilər yaxud buna oxşar tayfalardan biri soruşa bilər ki: "Bəs Peyğəmbər sallallahu aleyhi və səlləmin məscidində, Mədinə şəhərində qəbri hardadır?" Bəs deyirsiz namaz qılmaq olmaz orada. Bunun, qardaşım, cavabına vallahi gücüm çatır verim. Amma bu barədə xüsusi dərsimiz olub deyə bizim YouTube kanalımızda mövcuddur bu şübhənin cavabı təfsilatı ilə, ona görə cavab vermirəm. Əgər kimsə istəsə, qayıdıb bu şübhənin cavabını ətraflı öyrənə bilər. Soruşur.